Şirvanşəhər sakini 2-ci Qarabağ müharibəsinin qazisi İqbal Həsənov işsizliklə bağlı yenidən Muğan televiziyasına müraciət edib. O deyir ki, vəziyyəti ilə əlaqədar şəhərin icra orqanlarına şikayət etsə də, hələ də heç bir yardım edilməyib. Bu səbəbdən o, ölkə başçısından kömək istəyir. Mən bundan qabaqki video müraciətimdə də Cənab Prezident sizə səsləndim, müraciət elədim. Ölkənin birinci xanımı Mehriban xanım Əliyeva səsləndim. Və öz şəhərimin icra orqanlarına dəfələrlə müraciət elədim işsizliklə bağlı və sosial durumumun çox minimum səviyyədə olduğunu barədə məlumat vermişəm, məlumatları var bununla bağlı. Amma çox təəssüf ki, mənim səsimə səs verən yoxdur. Sizə ünvanladığım məktublar geri çevrilərək yenidən özümə qaytarılır. Sizə çatdırılmaqda hər hansı bir maniyə yaradırlar. Bilmirəm bu hansı adiyyatlı orqanlardır. Cənab Prezident, xahiş edirəm. Bu qədər axı diqqətdən kənar qalmaq olmaz. Səsimizə səs verin artıq. Tükənmişik. Bu şey, əsəblərimiz gərgin vəziyyətdə çatıb işsizliklə bağlı. Borc qapıya dirənib. 1400 manat kapital bankda olan borcun bugünləri 2500 manat olub. Bəs yaşat fondu kim üçün yaradılıb, kimlər üçün yaradılıb, yaşat fondundan hansı hüquqi şəxslər istifadə edə bilər ki, biz ondan istifadə edə bilmirik. Bəs niyə yaşat fondu səsimizə səs vermir? Görmürmü mənim video müraciətlərimi? Axı mənim bu video müraciətim bütün mətbuatda yayımlanır. Xahiş edirəm, cənab prezident, mənim bu kapital bankla olan borcumla maraqlanan aidiyyatlı orqanlar məni səsimə səs versinlər. Niyə axı mənim aylığımı uzadıb 60 ay eləyiblər? Bəs mən ödəyə bilmirəm, işləmirəm, işim yoxdur. Mən icra başçısından iş istəyirəm, mənə iş vermək istəmirlər. Bu boyda neft, enerji, qaz, sənaye şəhəri olan Şirvan şəhərində mənim üçün bir iş tapılmır. Yəni, bu qədər acınacaqlıdır, bu qədər vəziyyətim gərgindir ki, mən bu şeyi sizə ikinci video müraciət edirəm. Mən bilmirəm ki, sizə məktublarımı hansı kosmik gəmi ilə göndərim ki, ona kənar müdaxilələr olmasın və o məktubu siz birbaşa özünüz oxuyub, özünüz cavablandırasınız. Xahiş edirəm, cənab prezident, qazinin səsinə səs verin. Mən də Azərbaycanlıyam və bu xalqın övladıyam. Ulu öndərin bir sözü ilə fikrimi tamamlamaq istəyirəm. Əgər hər hansı ölkənin vətəndaşları öz hüquqlarını anlayır və onları qoruya bilirsə, ən kiçik dövlət belə ən böyük məmləkət qədər güclü olar. Ulu öndər Heydər Əliyev, çox xahiş edirəm, cənab prezident, səsimizə səs verin, xahiş edirəm. Şirvan şəhər icra başçısı mənə iş verməkdən yayınır və ümumiyyətlə bu barədə fikirləşmək istəmir. Mən təkcə icra orqanlarına yox, Şirvan MMC regional elektrik şəbəkəsində də müraciət eləmişəm, çünki əvvəllər orada işləmişəm. Oranın rəhbərliyi və kadrlar şöbəsi də mənim bu işlə bağlı müraciətimdən yayınırlar və mənə çox ucuz baxırlar və qapıdan yola salırlar. Döyüşmüsən, yaxşı eləmsən, döyüşmüsən deyib yola salırlar. Bizə qoyulan hörmət bu idi. İbrahim Vəzirov, İnnur Ağayev, Muğan TV.